Qızlar, necəsiz? Demək, artıq yaydı da, bilirsiniz. Və yaydısa bu deməkdir ki, qışa hazırlıq görmək lazımdır. Allah hər kəsin ruzisini bol eləsin ki, bütün xanımlar gözəl-gözəl qış hazırlıqları etsin qızlar. Mən də hazırlaşmışam, yəni başlamışam daha doğrusu qış hazırlıqlarıma. İnşallah sizlərlə bu videonun uzun halını paylaşacağım, vlog şəklində paylaşacağım. Sizcə nələr hazırla, yəni bu videomda bu meyvələrdən nələr hazırladım? Çox gözəl də çıxdı. Şükür Allaha. Düzdür, məni necə lazımdır yordu, amma nəticə təbii ki gözəl oldu. Və nəticə də gözəl olanda insanın bütün yorğunçuluğu çıxır. Siz nələr etmisiniz? Nə zaman başlayacaqsınız? Dediyim kimi ruzumuz bol olsun ki, bütün xanımlar da evlərində istədiyi qədər bol-bol qış hazırlıqları etsinlər inşallah.